Bugün Bilik Meydanı, vətənimizin əsrarəngiz bölgələrindən olan Göygölün 10 intellektualının ixtiyarındadır. Maraqlanıb futbola baxmaq, yəni futbol oynamaq, dostlarla vaxt keçirmək. Hansı komandalar keçirəyirsiniz? Yəqin ki, var belə bir komanda. Qarabağ. Maraqlı hobilərim var. Futbolla maraqlanıram. Real Madrid futbol klubunun fanatıyam. Real Madrid. Yaxşı seçimdir. Azərbaycan Tibb Universitetində təhsil alıram. 3-cü kurs tələbəsiyəm. Hərbi tibb fakültəsində. Hərbi? Aha, hərbi həkim olacaqsınız. Nə gözəl. Azərbaycan Dillər Universiteti 1-ci kurs tələbəsiyəm. İxtisasınız? İngilis dil müəlliməsi. Boş vaxtlarımda dedektiv əsərlər oxumağı çox sevirəm. Dedektiv əsərlər. Hər verilişimizdə sizə vətənimizlə bağlı yeni məlumatlar çatdırırıq. Onların üzərindən ötəri keçməyin, paylaşın. Belə olan halda doğma Azərbaycanı tanıyanların sayı da artar.